Dilavər hərdən sözümə baxmayanda deyirəm ki, məktəbin qabağına gedəcəm, bax belə səslər çıxardacam. O da, ata, tez burdan uzaqlaş deyir, utanır, qaçır gedir. Hərdən onu belə şantaj edirəm də. Dilavəri məktəbə apardım, sonra gəldim bulvara. Bulvarda qəşək bir saat velosiped sürmüşəm. Bu da mənim qatlanan velosipedimdir. Maşının arxasına yerləşsin deyə onu götürmüşəm, sonra kofemi içdim və birbaşa yollandım evə. İşə qədər vaxt var idi, ona görə də dedim bir şirniyyat hazırlayayım. Nə evi geyinirsən? Hə, bu da bizim Davud. Yuxudan oyanıb, məndən telefondan danışır, o birisi otaqdan. Hazırladığım şirniyyat çox fərqli bir şirniyyatdır. Bunu internetdə görmüşdüm. 130 qram undur, 140 qram manlıdır, 160 qram şəkər tozudur, gilə meyvədir, qabartma tozudur. Qatırsan bir-birinə, üzərinə də yağı rəndələyirsən və 55 dəqiqəyə 180 dərəcə sobada bişir. Çox fərqlidir, yumurta falan heç nə vurmursam və xəmir dolmur. Mətbəxi yaman günə qoydum. Bildim ki, günay yuxudan oyananda tava əlində gələcək üstümə. Dedim ki, qoy şirniyyatı bişirim qoyum, bəlkə ürəyi yumuşalar və yavaş-yavaş aradan çıxdım. Ora güzəşt eləyirəm. Keksin xətrinə, çünki ətri bütün evi götürür. Çox gözəl alın. Həm də ki, bir yerdə ki, kristallex var. Gördüyünüz kimi, bol köpüklü. Orada qab yumağa nə var ki? Doğrudan da kristallexlə qab yumaq bir terapiyadır.